علي فصاحت علي بلاغت علي كرامت مولا علي شجاعت علي شهامت علي رشادت مولا. Cümə namazı xütbəsindən 15 mart 1980-ci il Ağır mehriyə və nikahın alverə çevrilməsi. Nikahda əsas məsələ bir insani məsələdir, maddi yox. İslam mehr müəyyənləşdirib, amma onu alış-veriş formasında göstərməyib. Burada alış-veriş yoxdur. Burada hər iki tərəf müştərək bir yerdə sərmayə qoyur. Belə deyil ki, alış-verişdə olduğu kimi, siz bir şey verib başqa bir şey alasınız. Xeyr, burada alıb vermək yoxdur. Burada hər iki nəfər öz sərvətini müştərək kasaya qoyur və hər ikisi ondan istifadə edir. Nikahda məsələ bundan ibarətdir. Buna görə də burada maddiyyatın rolu çox zəif olmalıdır. Biz mehriyələri ağır etməyin dedikdə bunu nəzərdə tuturuq. Biz mehriyənin filan miqdardan artıq olmamasını dedikdə, mənası bu deyil ki, o miqdardan artıq olsa əqd batildir və ya haramdır. Xeyr, əqd düzgündür, amma iş yanlışdır. Bəziləri bir neçə milyon tümən mehriyə qoyurlar. Yəni, insani bir məsələ olan nikahı alverə, bazarlığa çevirirlər. Bu, insana və qanuna qarşı həqarətdir. Bu, yanlış bir işdir. Nikah mərasimində çıxışda 11 iyul 1991-ci il Öyünməkdən uzaq durmaq Bəzi insanlar da duyğusal insani və vicdani bir iş olan nikahı öyünmə səhnəsinə çevirirlər. Misal üçün, deyirlər ki, bizim cehizimizdə bunlar vardı. Sizin qızınızın cehizində bunlar varmı? Əxl etmə və öyünmə. Yaxud misal üçün deyirlər ki, biz toyumuzu filan sarayda keçirdik. Əlbəttə, indi təəssüf ki, otellərdə keçirmək adət olmuşdur. Bu çox pis işdir. Hətta bəzən eşidilir, yaxud görünür ki, gözlənilməyən bəzi şəxslər öz toy mərasimlərini şöhrət üçün otellərdə və saraylarda keçirirlər. Xeyr, nikah mərasimini evdə, öz mənzilinizin həyətində, özünüzün yaxud qonşunuzun evinin həyətində keçirin və cəmaatı dəvət edin. Necə ki, həmişə belə olmuşdur. Belə mühitlər ailəvi ünsiyyət mühitidir. Bir qrup dost, qohum, əqraba, qızın yaxud oğlanın taytuşu, məktəb dostları, oğlanın iş yerində yaxud məktəbindəki dostları toplaşır, şadlıq eləyirlər. Bax, bu düzgündür. Bizim bunu şöhrət vasitəsinə çevirməyimiz çox səhvdir. Həm izdivac mühitini maddiyyata bulayır, həm də bu pak və zərif vicdan səhnəsini şöhrət, lovğalıq və israfçılıq səhnəsinə çevirir. Sonra da bu qız və oğlan əvvəldən vərdiş eləyirlər ki, onların həyatı dəbdəbəçilik və israfçılıqla keçməlidir. Nə üçün? Qoyun əvvəldən orta bir yaşayışa adət etsinlər. Nikah mərasimində çıxışdan 11 iyul 1991-ci il Ağır mehir və cehiz izdivacın gecikməsinin amili kimi Öz övladlarınızın izdivacını asanlaşdırın Çünki yüksək mehirlər və ağır cehizlər istəmək Gənclər arasındakı nikahın gecikməsinə Və güman ki, baş verməməsinə səbəb olacaq